Gəncəyə şəhərinə xoş gəldiniz deyim və festivalın işinə uğurlar arzu edirəm. Hamımızı burada fəal olmağa çağırıram. Bu sadəcə dostluq oyunlardır, belə hesab edəyik. Bugün sizlərin arasında Rio 2016 yay Olimpiya və Paralimpiya oyunlarının iştirakçılarını görmək, bizim ulduz idmançıları görmək, Bakıdan gələn qonaqları görmək təbii ki, bizim üçün çox qürur vericidir. Mən də sizi ürəkdən təbrik edirəm, arzu edirəm ki, bugün sizin sıranızda olan olimpiyacılarımız, paralimpiyacılarımız kimi mübariz olasınız. Yeterli bize biz Vatan sağ olsun sana.